Göygöl rayonunda bir ailenin üzvleri yol kazasına düşüb. Ölen ve yaralananlar var. Reportun məlumatına görə, hadisə rayonun Aşıqlı kəndində qeydə alınıb. Qaz 24 markalı avtomobilini idarə etmədən çıxaraq yol kənarındakı hasara çırpılması nəticəsində bir nəfər vəfat edib. 4 nəfər isə xəsarət alıb. Xəsarət alanlar arasında az yaşlılar da var. Hadisə ilə bağlı araşdırmalara başlanılıb.